Azərbaycan ordusuna məxsus pilotsuz uçuş aparatının erməni ordusunun mövqələrinə hücumunu əks etdirən görüntü yayılıb. Görüntüləri Rusiyalı media təmsilçiləri erməni səngərində olarkən qeyd alıblar. Pilotsuz uçuş aparatının səsindən diksinən erməni əsgərlər, bunun Azərbaycan ordusunun inventarında olan bayraqlar, yoxsa İsrail istehsalı zərbə pilotsuz uçuş aparatı olduğunu aydınlaşdırmaya çalışarkən, artıq pilotsuz uçuş aparatı yaxınlaşıb. Pilotsuz uçuş aparatına karşı silahları işe salan ermenilerin heç nəyə nail olmadığı, əvəzində isə ordumuzun pilotsuz uçuş aparatının iki ardıcıl zərbə ilə hədəfləri məhv edərək geri döndüyü açıq aydın görünür. Rusiyalı jurnalistlərin yaydığı söz gedən videomuzun aşağı şərh hissəsində əlavə edilir.